kanal izləyiciləri, bu gün sizi Xırdalanın mərkəzində, Təzə Bazarın yanında belə bir iki otaqlı mənzillə tanış edirik. Eksperimental layihəli binadır. Qonaq otağından başladıq çəkilişə. Mənzilimizin kupçası var. Qonaq otağını göstəririk sizə. Qonaq otağından keçirik yataq otağına. Belə bir yataq otağı var. Mənzilimiz tam təmirlidir, göstərirəm. Belə də qonaq otağını göstərdik. Dəhlizdən gəlirik. Sanitar qovşağıdır, tam təmirlidir. Aksesuarları da qurulub. Bu da mətbəxidir. Mətbəx mebeli qurulub. Bütün hər şey avadanlıqları var. Mənzilimizin kupçası var. Əziz izləyicilərimiz, yerləşdiyi yer Xırdalanlı Təzə Bazarın yanında 5 mərtəbəli binanın birinci mərtəbəsində. Tam təmirlidir. Kupçası da var. Sizin də əmlakınız varsa satışda, buyurun bizə müraciət edin. Kanalımıza baxdığınıza görə təşəkkür edirik. Abunə olmağı unutmayın. Qiyməti aşağıda qeyd olunacaq.